Modelyer Şəlalə Maqsudova öz qısa metrajlı filmini təqdim edərək həmkarlarını döyüş meydanına çağırdı. Əslində, mən ilkləri imza atmağı çox sevirəm. Belə deyim ki, bundan öncə elədiyim işlərdə də ilkləri imza atmışam. Yəqin ki, görmüşsünüz, bundan öncə Ağqara Dünya, Vampirlər, daha sonra Angelina Jolie obrazında bu işimlə isə tam nöqtəmi qoydum. Qaldı ki, klipə mən deyərdim ki, tək modelyerlərə yox, müğənnilərə də ismarıcı oldu. Səhnə adamı üçün mənə elə gəlir ki, səhnədə olan adam üçün brend geyinməkdənsə qeyri-adi geyinmək daha önəmlidir. Və bunu da Şəlalə xanım çox yüksək səviyyədə bacarır. Rejissorumuz Zaur Tarsoy. Aslında bu klip yox, bir qısa metrajlı filmdir, əməlli başlı. Şəlalə xanımın bu sözləri yəqin ki, bir çox söz söhbətlərin yaranmasına səbəb olacaq. Özümə çox güvənirəm, özümə çox inanıram. Bu işi heç kəs görə bilməz. Əgər eləyə bilən varsa, nə deyirəm, bu meydan, bu şeytan, illərimi qoymuşam. Ona görə dilim uzundur. Bir şey də qeyd eləmək istəyirəm ki, indi modelyerlərin ağına gələn, ortalığa çıxardan geyimlərə mən sadəcə gülürəm. Bilirsiniz nə üçün? Çünki mən onları illər öncə hazırlamışdım. İşinizə güvənəcəksiniz, yoxsa qol gücünüzə güvənəcəksiniz? Mənim ən zəif yerim dilimdir. Dilimlə heç vaxt, belə deyim, döyüşməyi sevmirəm. Mən işimlə şillə vurmağı xoşlayıram. Modelyer Şəlalə xanım nəinki öz həmkarları, hətta müğənnilərlə də bir çox söz söhbət yaşayıb. Vaxt var idi, ona dedim ki, Ezi xanım, geyimlərim var, hazırlayım. O zaman mən deyil idim, məni tanımırdılar. Dedim, qəşəng geyimlərim var, istəyirəm ki, sizə çıxardım, geyindirəm. Bir dənə təşəkkür edin. Mənə qadi, bilirsiniz nə demişdi ki, mən sizi tanımıram da. Dedim, eybi yox Ezli xanım, vaxt alacaq, işlərimi görəcəksiniz və deyəcəksiniz ki, geyinmək istəyirəm.